Səhifə 68 sual seçtim 8. Xəritə sxemi əsasən geosinknal sahələrdə yerləşən məntəqələri müəyyənləşdirin. Geosinknallar toqquşma zonalardır və yaxud da ayrılma zonalardır. Burada geosinknal olaraq bizə 2, 4 və 5 nöqtələri verilibdir. 2 və 4 Alp-Himalay qoşağı üzərində yerləşir, 5 isə Ant kordiler üzərində yerləşir. Belə işlə 2, 4, 5 doğru cavab olar. 2, 4, 5. 89. Avstraliya materikinin qədim platformadan təşkil olmasının nəticələri. Bizdən nəticəni soruşur. 1. Düzənlik relyefin üstün olması. Bəli, platforma ərazilərdə əsasən düzənlik ərazi üstün olur. Avstraliyada da yaylalar, yüksəkliklər, ovalıqlar çoxdur. 1. Doğru cavabdır. 2. Zəlzələlərin zəif müşahidə olunması. Bəli, bu tamamen platforma olduğuna görə zəlzələlər az müşahidə olunur. 3. Bitki örtüyünün zəncir olması. Bitki örtüyünün platforma və yaxud da geosignalının əlaqəsi olmadığı üçün 3 səhvdir. 4. Filiz faydalı qazıntıların zənginliyi. Bəli, Avstraliya platformada yerləşdiyinə görə burada filiz faydalı qazıntılar çoxdur. Məsələn, diqqət edirsə və faydalı qazıntılar tanırsınızsa, burada olan faydalı qazıntıların əksəriyyətinin filiz olduğu göstərilibdir. Dəmir, mangan, qızıl, dəmir, bunlar almazdır, alüminium, yəni boksit, urandır, bu mangandır, bu boksitdir, mis, qızıl, yenə mis, polimetal, gümüş və s. Qalay, wolfram, boksit və s. Yataqlar hamısı filiz faydalı qazıntılar yatağa hesab olunur. Yəni ki, Avstraliya qədim platformadan ibarət olduğuna görə və kristalik növrə səthə çox yaxın olduğu üçün Avstraliyanın ərazisində filiz faydalı qazıntılar çoxdur. Cümlə doğrudur. 5. Relyefində cavan dağların üstün olması. Platforma olan ərazilərdə cavan dağlar olmaz, Avstraliyada ümumiyyətlə yoxdur. 6. Çay şəbəkəsinin sıxlığının az olması. Çay şəbəkəsinin sıxlığının az və yaxud da çox olması iqlimlə bağlı bir anlayış olduğu üçün 6 səhvdir. Doğru cavab 1, 2 və 4. 1, 2, 4. 90. Fəal seismikdə malik olan adaları müəyyənləşdirin. Fəal seismik adalar əsasən geosinknallarda olacağına görə Baffin torpağı buradadır. Doğru cavab ola bilməz. 2. Havay. Bəli, Havay adaları ümumiyyətlə vulkanizmin çox güclü olduğu bir ərazi hesab olunur. 3. Yava adası. Toqquşma zonasında yerləşdiyinə görə fəal seismiklik var. 4. Tasman. Tasman Avstraliyanın bir parçasıdır. Ona görə də seismik deyil, doğru cavab da deyil. 5. İrlandiya. İngiltərənin yanında da platformu deyiləşir, doğru cavab deyil. 6. Yapon adaları. Çox seismik bir ərazi olduğunu artıq bilir. Belə işlə, doğru cavab seismik 2, 3 və 6. 2, 3, 6. 91. Fəal seismikliyə malik olan adaları müəyyənləşdirin. Yenə seismik adaları soruşur. 1. Yapon adaları, doğru bayaq da demişdik. 2. Yeni torpaq adası, xeyri yeni torpaq adası platformada yerləşir. 3. Azor adaları, bəli, Şimali Atlantik silsiləsinin üzərində olduğu üçün fəal seismik zona hesab olunur. 4. Madagaskar, Afrikanın bir parçasıdır və materik mənşəli ada olduğuna görə və platformada yerləşdiyinə görə cavab deyil. 5. Sicilya adası, Alp-Himalay qoşağında yerləşdiyi üçün doğru cavabdır. 6. Newfoundland platformada yerləşdiyinə görə seismik deyil. Belə işlə, doğru cavab Yapon, Azor və Sicilya. 1, 3, 5. 92. İslandiya və Yapon adalarına aid olan oxşar xüsusiyyətlər. İslandiya adası buradadır. Divergent sərhəddədir. Okean tipli tavaların ayrılmasındadır. Yapon adaları isə materik və okean tipli tavaların toqquşmasında yerləşir. İndi doğru cavab tapaq. Oxşar soruşur bizdən. 1. Litosfer tavaların sərhədində yerləşirlər. Deməli, İslandiya adası litosfer tavalarının sərhədindədir. Bəli. Yapon adalarda litosfer tavaların sərhədindədir, çünki toqquşmadadır. İkisi də doğrudur. Yəni ki, oxşar cəhətdir. 2. Platformanın kənarında yerləşirlər. Yapon adaları platformanın kənarında yerləşir, ancaq İslandiya adası platformanın kənarında deyil, çünki Orta Okean dağ silsiləsinin üzərində yerləşdiyi üçün bu platformanın kənarı hesab olunmur. 3. Geotermal enerjidən istifadə olunur.
Bəli, hər birisi seismik zona olduğuna görə geotermal enerjidən istifadə oluna bilər ortaq cəhətdə. 4 seismik cəhətdən sabitdirlər. Xeyr, ikisi də geosinknal olduğuna görə seismik cəhətdən sabit ola bilməzlər. 5. Granit qata malikdir. Yapon adaları bəli, granit qata malikdir, doğrudur. Ancaq İslandiya okean tipli yer qabığından püskürən bir vulkanın ərazisi olduğuna görə burada granit qat ola bilməz. 6. Şimal yarımkürəsində yerləşirlər. Bəli, ekvator xəttindən şimaldadırlar, bunu görürük. Bu da ortaq cəhətdir. Bizdən də oxşar əlamətləri soruşduğu üçün doğru cavab 1, 3, 6 olar. 93. Uyğunluq pozulmuşdur, soruşur. 1. Qərbi Sibir. Qərbi Sibirin ərazisini göstərirəm. Qərbi Sibir buradır. Akkumulyativ düzənlikdir. Bəli, çünki ovalıqdır. Cavan platformadır. Bəli, kitab yazır ki, Qərbi Sibir cavan platformadır. Və ovalıqdır. Doğrudur. Demək ki, Qərbi Sibir haqqında deyilənlər doğrudur. Bu fikri üstə gəl yazdım. Niyə? Çünki başdan elan eləmişdim ki, fikir olaraq doğru olanlara üstə gəl yazırıq. Ancaq fikir olaraq səhv olanlara çıxaq yazırıq. Nəticədə hansında qayda pozulmuşdursa, çıxaqlarda qayda pozulmuş olasıdır. Onlara doğru cavab götürəsək. 2. Tibesti yaylası Afrikanın şimalındadır. Tibesti şahid dağıdır. Bəli, şahid dağıdır. Qədim platformadır, doğrudur. Yüksəklikdir, xeyr. Tibesti yüksəklik deyil, yayladır. Demək ki, bu fikir səhvdir. Və bizim cavabımız olmalıdır. 3. Amazon. Amazon buradadır. Akkumulyativ düzənlikdir, doğrudur. Çünki ovalıqdır. Cavan platformadır. Xeyr, cavan platforma deyil. Brazilya yaynası cavan platformadır. Amma Amazon onun qonşusu olsa da qədim platformadır. Beləliklə, Amazon haqqındakı bu fikir səhvdir. 4. Turan. Turan Xəzərin şərqindədir. Akkumulyativ düzənlikdir, bəli, çünki ovalıqdır. Və cavan platformadır, doğrudur. Bu fikirə də üstəcəl yazırıq. 5. Kür Araz. Kür Araz geosinknal üzərindədir, Azərbaycandadır. Alüvial düzənləşdir, bəli, çünki ovalıqdır və geosinknalda yerləşir, Alp Himalay üzərindədir. Buna da üstəcəl yazırıq fikri. Ancaq bizdən uyğunluq pozulmuşdur soruşduğu üçün biz çıxaq yazılanları götürməliyik. 2 və 3 doğru cavab olar. 94. Uyğunluq pozulmuşdur, yenə pozulmuşdur soruşur. Orta Sibir. Orta Sibir burada yayladır. Denudasyon düzənləşdir. Bəli, yayla olduğu üçün denudasyon düzənləşdir. Qədim platformadır. Bəli, bura qədim platformadır. Hündürlüyü 500 metrdən çoxdur. Bəli, yayla olduğu üçün hündürlüyü 500 metrdən çoxdur. Bu fikirə üstəcəl yazırıq. 2. İran. İran yerləsi burada Xəzərin cənubundadır. İran yerləsində. Denudasyon düzənləşdir. Bəli, çünki yayladır. Geosinknalda yerləşir. Doğrudur. Alp Himalay üzərində yerləşdiyi üçün geosinknal hesab olunur. Hündürlüyü 500 metrdən çoxdur. Bəli, yayla olduğu üçün, yaylanın tərifində deyilir ki, mütləq hündürlüyü 500 metrdən çox olan ərazilər və hamarlaşmış ərazilər yayla adlanır. Doğrudur. Fikir olaraq 2 də doğrudur. 3. Mesopotamiya ovalığı. Mesopotamiya ovalığının yerini bilirik. Buradır. Alüvial düzənləşdir. Bəli, çünki ovalıqdır. Qədim platformadır. Bəli, qədim platformadır. Hündürlüyü 200 metrdən azdır. Bəli, ovalıq olduğuna görə hündürlük 0-200 metr arasında dəyişir. Beləliklə, Mesopotamiya üçün deyilənlər də doğrudur. Üstəcəl yazırıq. 4. Kür Araz ovalıqdır. Akkumulyativ düzənləşdir ovalıq olduğu üçün. Cavan platformadır. Xeyr, Kür Araz Alp Himalay üzərində yerləşdiyinə görə cavan platforma, ümumiyyətlə platforma deyil. 4. Fikri səhvdir. 5. Brazilya. Brazilya yayladır. Yayla olduğu üçün denudasyon düzənləşdir, bəli. Geosinknaldır. Xeyr, platformada yerləşir. Beləliklə, Brazilya üçün deyilən fikir yanlışdır. Bizdən də pozulmuşdur soruşduğuna görə doğru cavab 4-5 olar. 95. Düzgün səbəb-nəticə əlaqəsini müəyyən edin. Səbəb və nəticə. 1. Azərbaycan geosinknal sahədə yerləşdiyi üçün geotermik pillə böyükdür. Nəzərinizə çatdırıram ki, geotermik pillə yer qabığının dərinliyinə doğru getdirsə, temperaturun 1 dərəcə artması üçün lazım olan bir məsafədir. Beləliklə, geosinknal ərazilər yer qabığının mütəhərrik, yəni hərəkətli, necə deyirlər, isinmiş yerləri olduğuna görə dərinə doğru temperaturun 1 dərəcə artmasından ötürü lazım olan məsafə
dərinlik. Məsələn, misal üçün deyirəm, Azərbaycan geosinklandadır. Azərbaycanda 20 metrdirsə əgər, tutaq ki, Afrikanın şimalı platformadır buralar və yaxud da Braziliyası platformadır. Platforma olan ərazilər isə, necə deyirlər, soyuq əraziləri olduğuna görə yer qabının dərinliyinə doğru getirsə, burada temperaturun 1 dərəcə artmasından ötürü lazım olan məsafə 20 metr yox, məsələn 50 metrdir. Nəticədə temperatur 1 dərəcə Selsiyə artsın deyə lazım olan məsafəyə geotermik pillə deyilir. Buradan da bu nəticə çıxır ki, geosinklinal ərazilərdə geotermik pillə azdır, kiçikdir. Platforma ərazilərdə isə geotermik pillə böyükdür. İndi cümlənin doğruluğuna baxaq. Nə deyir? Azərbaycan geosinklinalda yerləşdiyi üçün geotermik pillə böyükdür. Xeyr, bayaq göstərdik ki, kiçikdir. Belə işlə, Azərbaycan üçün yazılan bu fikir səhvdir. 2. Tektonik sınma zonalarında mineral və termal bloklara rast gəlinir. Bəli, Azərbaycan tektonik olaraq hərəkətli bir yerdir. Sınma zonaları var. Türkiyədə bura misal verə bilərik. Və bilirik ki, Azərbaycanımızda çoxlu miqdarda fərqli yerlərdə mineral və termal bloklar var. Sadəcə mineral və termal olma azdır. Adi bulaq sularda çoxdur, yəni ki, içməli sularda çoxdur. Nəticədə bunun səbəbi tektonik sınma zonasının olmasıdır. Bu, doğrudur. 3. Avrasiya və Hind-Avstraliya tavalarının toxuşması nəticəsində. Hind-Avstraliya tavası təxminən budur, Avrasiya tavası da budur. Toxuşması nəticəsində Qafqaz dağları yaranır. Xeyr, Qafqaz dağları burada yerləşir. Bu tavaların toxuşmasına heç bir əlaqəsi yoxdur. O səbəbdən fikir olaraq 3 səhvdir. 4. Subduksiya prosesi. Subduksiya prosesi orta okyan dağ silsiləsi yaranır deyir. Xeyr, subduksiya prosesi iki okyan tavasının ayrılması prosesi deyil. Subduksiya okyan tavası ilə materik tavasının toxuşma zonasına deyilir. Yəni ki, bura. Burada materik kənarında dağ əmələ gələr, okyan dibində isə lov əmələ gələr. Belə işlə, subduksiya bura xas bir prosesdir. Fikir səhvdir. 5. Yerin daxilindəki yüksək temperatur və təzyiq nəticəsində metamorfik suxurlar yaranır. Bəli, metamorfik suxurların yaranmasından ötürü yer qabığında yüksək temperatur olmalıdır, təzyiq olmalıdır. Bir də bu prosesin gedib metamorfik suxur yaranmasından ötürü uzun illər lazımdır. Yəni ki, milyonlarla il lazımdır. Nəticədə bu fikir də doğru olduğu üçün üstə gəl qoyduq. Bizdən düzgün səbəb-nəticə əlaqəsi müəyyənləşdirin soruşursa, üstə gəl qoyduqlarımız bizim doğru cavabımız olar. Yəni ki, 2-5. 96. Hansı ölkələr üçün neotektonik hərəkətlər səciyyəvidir? Neotektonik hərəkət deyil. Yəni ki, bu gün də orada zəlzələ vulkanizm prosesləri baş versin, verən ölkələri axtarmaq lazımdır. Doğru cavabı yazmışam 1-4-6. Bir çox güman ki, Çili və yaxud da Perudur. Bilirik ki, Ant dağlarında yerləşir hər iki ölkə və geosinklinal hesab olunur. Geosinklinalda da neotektonik hərəkətlər baş verir. 4. 4 və 6 ümumiyyətlə Alp Himalay qoşağı üzərinə qoyulubdur. Bu xəttin üzərindədir. Belə işlə, ölkə burada çox da yaxşı bilinməsə də çox güman ki, biri İspaniya, digəri isə Türkiyə ola bilər. Nəticədə hər ikisi Alp Himalay üzərində yerləşdiyinə görə neotektonik hərəkətlər burada baş verir. Digər ölkələr isə platformada yerləşdiyi üçün neotektonik deyil, paleotektonik hərəkətlərin səciyyəvi olduğu ölkələrdirlər. Doğru cavab 1-4-6.